Şairə Həmidə Fazıl qızı yazır ki, fırtınalı dənizdə coşqun dalğa olaydım. Bircə ovuc su olub mən dənizə dolaydım. Ləpələrlə qol boyun şahə qalxan suların dənizdən dinləyəydim üsyankar səsini mən. Sinəsini sulara döşəyən qağayının həmin an işidəydim həyat nəğməsini mən. Çarpışan dalğalarla qalaydım kaş baş-başa, istarələr edəydi bir gəliyə tamaşa. Şeirlərim gecənin şehinə bürünəydi, şəfəqlər arxamızca gün boyu sürünəydi. Sevincdən göz yaşlarım süzəydi yanağıma, üz gözümü yuyaydı yağışı ilə səma. Buludları çiçək tək dəstələyib dərəydim. Pəmbə ağ buludları bir-bir əllərim ilə dənizin üzərinə bəzəyəydim, sərəydim. Ümmandı arzularım, heç gəlməz saya dəniz. Qoynundan toxunaydım əlimlə aya dəniz. Qızıl balıq olub kaş sularında üzəydim. Kaş qağayı olub mən başın üstə süzəydim. Fərəhimdən coşaraq kaş qoynunda azaydım. Yeni şeirlərimi küləklərin əli ilə cızaraq ehtiyatla sinən üstə yazaydım. Səninlə aramıza çəkilən daş sədləri sökəydim, kaş ataydım. Gözlərim sataşaydı o mavi gözlərinə, dəniz sənə çataydım. Eşidirsənmi məni dəniz? Dəniz, ay dəniz, çağırıram səsimə, verməyirsən, hay dəniz. Dəniz, göy kölgəsində mürgüləmə, yatma sən. Körpələr beşiyində uyuyan yatan kimi. Dəniz, arzum içində heç boğulma, batma sən. Mən arzu yolcusunun avarsız qayığı kimi. Sən dənizin qoynunda doğrulmayan arzusu boğulan batan kimi. Sən dənizin qoynunda doğrulmayan arzusu boğulan batan kimi.